BMT Birleşmiş Millətlər Təşkilatı açıqlayıb bu e, deməli e, Ukrayna vəziyyətinə bağlı Ukraynada hərbi əməliyyatlar nəticəsində 549 dinc sakin ölüb. Ukraynada hərbi əməliyyatlar nəticəsində daha 957 nəfər isə yaralanıb. Ordu.az xəbər verir ki, bu barədə BMT-nin insan hüquqları üzrə ali komissarlığının nümayəndəsi Liz Trose bildirib Rusiy qüvvələrinin əhalinin məskunlaşdığı ərazilərdə və ya onun yaxınlığında uzaq mənzilli silahlardan istifadə etməsi nəticəsində dinc sakinlər öldürülür və şişəsdilir. Bunlara ağır artilleriya mermiləri, raketlər, hava hücumları daxildir, BMT ali komandanlığının bəyanatında deyilir. Qəşqavatın məlumatına görə, qoşumların, qaçqınların ümumi sayı isə 2,5 milyon nəfəri keçib. Avropanın II Dünya müharibəsindən bu tərəfə qarşılaşdırdı və ən böyük qarşılaşdırdı, ən böyük katastrofada, ən böyük fəlakətdir. Birləşmiş Millətlər Təşkilatı da bu məsələlərdə son dərəcə epizodik rollarda görünür. Heç Birləşmiş Millətlər Təşkilatı Qovqlarda bir şey də etmədi. Uçuşa e, hava sahələrində uçuşa qadağa gətirə bilmədi. NATO-nu hərəkətə keçirə bilmədi. Birləşmiş Millətlər Təşkilatı zaten iflic vəziyyətində, çünki təhlükəsizlik şurasının təhlükəsizlik e, şurasının üzvlərindən biri də Rusiya olduğuna görə <coughs> veto haqqı var. Burada da bir tanaş, bir tıxac yarandı sanki. Burada da bir hərəkət görülə bilmədi və dünya NATO-nun və e, Avropa Birliyinin, Amerikanın ümidinə qaldı. Eyni ilə II Dünya müharibəsində olduğu kimi Birləşmiş cəmiyyətlər işləmədi, məcbur dünya müharibəsi oldu, sonra Birləşmiş Millətlər Təşkilatı yarandı. İndi də hal-hazırda BMT-nin iş fəaliyyəti, yəni bizim görüşlərimizə görə çox aşağı. Var. Hətta biz Azərbaycan belə BMT-dən yarılmayıb. 4 qətnamə bəyənlə olunmuşdu. Heç bir qətnaməsi e, yerinə yetirilmədi. Azərbaycan ordusu yerinə yetirdi o qətnamələri. İndi də 10 Noyabr sazişində Birləşmiş Millətlər Təşkilatının Ali Komissarlığının, İnsan Hüquqları üzrə Ali Komissarlığın nəzarəti altında bizim əhalimiz köçməlidir. Hara? İşğaldan azad olunan torpaqlara, Xankəndinə, nə bilim, orada Qırmızı Bazara, Ağdəriyə, Xocalıya. Bir adam köçübmü, köçmür? BMT bu işlərdə bu imtahanlardan yaxşı çıxmaq.